Salam, hörmətli tamaşaçılar. Kisal İnternet Televiziyasının efirində xoş gördük hər biriniz. Efirdə siyasi baxış verilişidir. Hər zaman olduğu kimi günün siyasi mövzuları ilə qarşınızdayıq. Mövzu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Yeni Azərbaycan Partiyası Beynəlxalq Əlaqələr Komissiyasının katibi, Milli Məclisin deputatı Elman Nəsirovdur. Elman müəllim, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Elman müəllim, bildiyiniz kimi Azərbaycan bugün dünya miqyasında böyük hörmətə malikdir. Ölkəmizdə beynəlxalq miqyasda tədbirlər, yarışlar, festivallar, forumlar keçirilir. Daha bir möhtəşəm, mötəbər yarışın şahidi olduq. İstərdik təəssüratlarınızı bizimlə bölüşəsiniz. Bəli, tamamilə haqlısınız. Azərbaycan bu günləri beynəlxalq aləmdə çox böyük hörmətə, nüfuza malikdir. Bu da təsadüfi deyil. Bunun əsasında dayanan fundamental səbəb onunla bağlıdır ki, Azərbaycan dövlətinin rəhbəri Cənab İlham Əliyev, Ulu Öndər Heydər Əliyevin müəyyən etdiyi o çox vektorlu, müstəqil, milli maraqlara söykənən siyasəti çox sürətlə dəyişən dünyamızın o geosiyasi reallıqlarına adekvat olaraq davam elətdirir. Ona bir çeviklik gətirib, ona innovativlik gətirib, ona bir hücum taktikası əlavə edib. Və eyni zamanda bu siyasət bir daha müstəqil siyasətdir, bu siyasət bir daha məhz milli maraqlara söykənən siyasətdir. Və dövlətin başçısının səsləndirdiyi fikirlərin arxasında, verdiyi sözün arxasında konkret əməl dayanır. Və bunlar olduğu yerdə təbii ki, Azərbaycana olan etimad da böyük olur və biləndə ki, Azərbaycan dövlət başçısı bu və digər bir beynəlxalq layihənin təşəbbüskarı kimi çıxış eləyir və onun icrasını üzərinə götürür. Artıq beynəlxalq ictimaiyyətdə, böyük dövlətlərdə, beynəlxalq təşkilatlarda belə bir əminlik hasil olur ki, o işin konkret nəticəsi olacaq. Mütləq nəticəsi olacaq. Və biz Eurovision musiqi yarışmasına ev sahibliyi eləyərkən, birinci Avropa oyunlarına ev sahibliyi eləyərkən, 4-cü İslam həmrəylik oyunlarını keçirərkən sözün həqiqi mənasında Azərbaycan bir model ortaya qoydu. Elə bir model ki, yəni dünya onu öyrənir. Dünya onu əxs eləyir və Azərbaycan modelinin üstünlüklərini dərk etdikcə hiss eləyir ki, Azərbaycan adlı bir məmləkət var ki, sözün həqiqi mənasında bu günləri o özünün öz xətti var, öz yolu var, taleyi öz əlindədir və öz yolu ilə gedir və uğurlara imza atdıqca deməli yeni-yeni zirvələr fəth eləyir. Və belə bir Azərbaycandır və bu Azərbaycan paytaxtında may ayının 29-unda bəli sizin haqlısınız söylədiyiniz kimi çox mötəbər bir idman yarışı keçirildi. Bu bilirsiniz ki, Londonun iki məşhur futbol komandası Chelsea və Arsenalın Bakıda oyunu keçirildi. Və biz nəyin şahidi olduq? Onun şahidi olduq ki, sözün həqiqi mənasında Azərbaycan idman ölkəsi kimi dünyada özünü təsdiq edib. Və bunu, bu gün bunu mən tam məsuliyyəti ilə söyləyirəm və sizin İki Sahil qəzetinin sizin bu studiyanızdan tam məsuliyyəti ilə söyləyirəm ki, əgər bu günləri iqtisadiyyat üzrə deyil, idman üzrə də C20 qrupu formalaşsaydı, yəni idman üzrə ən inkişaf etmiş dövlətlərin klubu formalaşsaydı, Azərbaycan o klubun ən ləyaqətli üzvü idi. Çünki biz idmanda elə nəticələr əldə etmişik ki, bu adı qazanmışıq. Rio Olimpiadasında biz dünyada 14-cü mövqe, eyni zamanda 1-ci Avropa oyunlarında biz 2-ci mövqe, İslam həmrəylik oyunlarında 1-ci mövqe. Bunlar bilirsiniz təsadüfən qazanılan işlər deyil. Bunlar dövlət başçısının məhz iradəsinin, onun idmanı olan xüsusi qayğısının ifadəsidir. Və beynəlxalq ictimaiyyət də, eyni zamanda beynəlxalq futbol ictimaiyyət də gözəl bilir ki, o ölkədə bu futbol yarışı keçirilir ki, onun idmanda öz ənənəsi var. Özünün beynəlxalq idman hərəkatına çox böyük töhfəsi var. Bunun fərqində idilər. Və bu yarışmanı öncəsi biz nəyin şahidi olduq? Biz onun şahidi olduq ki, dünyadakı erməni lobbisi, müəyyən o anti-Azərbaycan siyasi dairələr, eyni zamanda olan əlaltısı olan müəyyən qruplaşmalar, təəssüf ki, onlar öz içərimizdə də var. Belə bir sözün həqiqi mənasında bir informasiya müharibəsindən başladılar. Yalanı, iftiranı gündəmə gətirdilər və belə bir fon yaradırlar ki, güya ki, Azərbaycan və Azərbaycan paytaxtı çox qorxulu şəhərdir, çox təhlükəli şəhərdir, oraya getməyin. Hətta iş oraya gəlib çatdı ki, idmanı siyasətin əlində bir alət etmək istədilər. Və Mixtaryan adlı, deməli, Arsenalın oyuncusu, erməni mənşəli oyuncusu
Elə bu kontekstdə mövqe bildirdi ki, Azərbaycan paytaxtına getməyəcək, bu oyuna qatılmayacaq. Səbəbi nədir? Çünki səbəb odur ki, o erməni olduğunu, onun təhlükəsində heç bir təminat yoxdur. Fikir edirsiniz, nə qədər təhrif olunmuş, nə qədər yalan, iftira ilə dolu bir yanaşmadır, bir məlumatdır, dezinformasiyadır. Heç kəsə sirr deyildir ki, 1-ci Avropa oyunlarında erməni mənşəli idmançı müvafiq idman növündə qalib gəldi və məhz Azərbaycan prezidenti bizim Milli Olimpiya Komitəsinin sədri Cənab İlham Əliyev onu təltif elədi. Fikir verirsiniz, yəni Azərbaycan nə qədər tolerant ölkədir. Elə bu yaxınlarda idman aerobikası üzrə yarışlar keçirildi. Beynəlxalq yarışları Azərbaycan paytaxtı ev sahibliyi etdi. Bu yarışda Rusiya komandasının təmsil edən iki erməni mənşəli bacı və qardaş iştirak edirdilər və onların da hər birinin Bakı haqqında, Azərbaycan haqqında çox yüksək təəssüratı var idi. Onlar heç birisində belə şikayət olmadı ki, bir diskriminasiya oldu, onlara təzyiq oldu, onlara qarşı hər hansı bir deməli fərqli yanaşma oldu. Qətiyyən bunu şahid olmadıq. Bütün bunlar ola-ola erməni mənşəli Arsenal oyunçusu onda niyə belə söylüyür? Deməli, burada heç bir təsadüf yoxdur. Bu məqsəd yönlü şəkildə eləyir. Dünyada iki erməni lobbisi, eyni zamanda Ermənistan dövləti məqsəd yönlü şəkildə, planlı şəkildə bu siyasəti həyata keçirirlər ki, qoy beynəlxalq ictimai fikirdə Azərbaycanın mənfi obrazı formalaşsın. Qoy turistlər bu ölkəyə gəlməsin. Qoy dünya ictimai fikrində bu ölkənin rasist, irqçi bir dövlət olması fonu yaradılsın. Və həm də bunun arxasında uzağa gedən məqsəd var. Məqsəd odur ki, qoy dünya ictimaiyyət görsün ki, Azərbaycan bir erməni mənşəli futbolçuya dözmürsə, sabah Qarabağ birləşdirildikdən sonra o erməni xalqına necə dözəcək? Fikir verirsiniz, necə uzağa gedən məqsəd güdürlər? Bu bir siyasi oyunbazlıqdır. Bu real həqiqətin təhrif edilməsidir, amma Azərbaycan dünyada multikulturalizmin mərkəzlərindən biri kimi tanınır. Biz tolerant ölkəyik, yəni bunlar heç birisi bizə yapışmaz. Və bu oyunlar və gələn turistlər, onların verdiyi müsahibələr göstərdi ki, bunlar hamısı iftiradır, bunlar hamısı yalandır. Bakı dünyanın ən gözəl şəhərlərindən biridir, Bakı aeroportu dünyanın ən gözəl aeroportlarından biridir. Azərbaycan xalqı dünyanın ən qonaqpərvər xalqlarından biridir. Burada ən müasir infrastruktur var idman üçün və həmin o Olimpiya idman stadionu doğrudan da baxanda insan fəxr eləyir. Necə gözəl, ən müasir standartlara uyğun gələn bir bizim stadionumuz var. Bu reallıqda mənim yadıma düşür Ermənistanın Razdan deyilən bir stadionu var və bu stadion keçən əsrin 70-ci illərində tikilib. Tutumu 55 min nəfərdir. 55 min nəfərdir. Və siz təsəvvür edin ki, bu günləri Erməni Olimpiya Komitəsinin rəhbərliyi həyəcan təbliğ çalır ki, belə getsə, deməli Ermənistandakı həm Respublika stadionunu, həm də bunları Avropa müvafiq futbol deməli komitələri onların idman yarışları keçirilməsi üçün qeyri-məqbul yer kimi sayacaq. Və o belə olan vəziyyətdə bizdə stadion tikilməlidir. Ermənilər həyəcan təbliğ çalırlar və dəhşətli odur ki, deyirlər Azərbaycan paytaxtı ən nəhəng İdman oyunlarına ev sahibliyi eləyir. Bizdə isə ən nəhəng hesab etdiyimiz stadionun ətrafında xırda və orta bizneslə məşğuldurlar. Yəni, pərakəndə malların satışı gedir. Orada hər şey oynanılır futboldan başqa. Yəni, belə bir reallıqdır. Və müqayisə eləyəndə həm də onlarda bir paxıllıq sizə ortaya gəlir ki, necə ola bilər ki, Azərbaycan bu qədər inkişaf eləsin, Ermənistan isə hətta normal bir yarış keçirmək üçün bir stadion olmasın. O, bütün bu reallıqlar idi, amma bu yarışın və onun nəticələri hesab edirəm ki, nəyə təsdiqlədi. Yarışda Chelsea 4-1 hesabı ilə Arsenala qalib gəldi. Arsenal komandası isə Bakıda yarışdan bir gün öncə məşq prosesində hətta onlar öz geydikləri idman köynənin arxasında Mixtaryan adın yazılmasını istəmişlər. Fikir verənlər, bu artıq təxribatçı bir gedişatdır və UEFA bunu rədd eləmişdi ki, belə şey icazə verilməz. Bu artıq siyasi motivdir. Yəni, 4-1 onun göstəricisidir ki, 4 bu siyasəti idmanın əlində alət kimi görmək istəməyənlərin, buna yox deyənlərin qələbəsidir. Yəni, idmanın qələbəsidir. O bir isə, yəni Arsenalın vurduğu bir qol isə, bu əslində, bəli, bu əslində idmanı siyasətin əlində alət kimi görmək istəyən, təxribatlar yaymaq istəyən, Azərbaycanı siyasi baxımdan təzyiq göstərmək istəyən qüvvələrin sanki bir simvoludur. Yəni, onların uduzmasının bir ifadəsidir. Ona görə də hesab edirəm ki, bax,
bu yarışda, Bakıda kesilən yarışda bizim ən böyük qələbəmiz onda oldu ki, biz Azərbaycan əleyhinə təxribatçı fikirlər yayan, dezinformasiya ilə məşğul olan qüvvələr üzərinə qələbə saldıq. Bütün dünya gördü ki, əslində Azərbaycan təhlükəsiz bir ölkədir. Bakı dünyanın ən gözəl şəhərlərindən biridir. Ən müasir bizim infrastrukturumuz var və hesab edirəm ki, bizim polisimiz də özünü doğrudan da çox yüksək səviyyədə apardı. Azərbaycan polisi təhlükəsizliyin təminatında sözün həqiqi mənasında Avropa polisi üçün nümunə ola biləcək bir davranış nümayiş etdirdi. Bunlar bizi sevindirir və biz fəxr edirik ki, biz Azərbaycanda yaşayırıq, belə təhlükəsiz ölkədə yaşayırıq, sabit ölkədə yaşayırıq və Bakını hesab edirəm ki, fərqli bir prizmadan növbət dəfə özü üçün kəşf etmiş oldu. Aydındır. İlman müəllim, belə bir mötəbər yarışların, tədbirlərin keçirilməsi və turistlərin Azərbaycana axın eləməsi həm iqtisadi, həm strateji baxımından fayda gətirməklə yanaşı, ölkə həqiqətlərinin dünyaya yayılmasına imkan yaradır. Heç şübhəsiz, bəli, tamamilə haqlısınız. Hesab edirəm ki, bu futbol yarışına, bu beynəlxalq yüksək səviyyəli idman yarışına qiymət verərkən, həm də ona o prizmadan qiymət vermək lazımdır ki, bu Azərbaycanda futbolun inkişafına çox böyük təkan verəcək. Azərbaycan gəncləri dünyanın çox məşhur iki klubunun oyunu gördükdən sonra biz ki, onu təkrarlamaq, onlara bənzəmək, yüksək idman ustalığı nümayiş etdirmək kimi gənclər xəyallara dalır və onu gerçəkləşdirmək istəyirlər. Hesab edirəm ki, bu Azərbaycan futbolunun inkişafı baxımından da müəyyən o katalizator onu oynayacaq, bir təkan verəcək qüvvə olacaq. Eyni zamanda bəli, tamamilə haqlısınız, Azərbaycan həqiqətlərinin yayılması baxımından. Hansı mənada? Mənim yadımdadır, biz Kölündə bir səfərdə idik və Kölündə olarkən orada Türkiyənin konsulu çox maraqlı bir fikir söylədi. Dedi, Almaniyanı iki şeylə fəth etmək olar. Dedi, bu Almanlar həddindən çox futbolu sevirlər və onlar futbol qədər də musiqini sevirlər, caz musiqisini sevirlər. Bu bir, yəni caz musiqisini gətirin, nümayiş etdirin. Futbol qədər sevirlər, yəni futbol bir sanki etalondur müqayisə etmək üçün. İkincisi də söylədi ki, onlar çox mütalə edən xalqdır. Yəni kitablarınızı alman dilinə tərcümə edin, yayın və bununla siz almanın qəlbini fəth edəcəksiniz. Yəni incəsənətlə fəth etmək olar, idmanla fəth etmək olar. Və bu insanlar Bakıya gəldilər. Erməni təbliğatı belə bir informasiya yayırdı ki, bizi işğalçı kimi, bizi qəddar, bizi qatil kimi, bizi soyqırma tərəfdarı kimi və onu reallaşdıran tərəf kimi təqdim etmək istəyirdilər. Amma öz gözlərini gözlər ki, Bakıda olarkən insanlarımızın qonaqpərvərliyini gözlər ki, bu insanlardan insanlar agresiv ola bilməz. Eyni zamanda bizim mədəniyyətimizlə tanış olurlar, incəsənətimizlə tanış olurlar, musiqimizlə tanış olurlar, xalçamızla tanış olurlar, bizim muğamımızı dinləyirlər. Bizim insanlarımızı ilk növbədə kəşf edirlər, o qonaqpərvərliyi kəşf edirlər və görürlər ki, belə nəhəng mədəniyyətin daşıyıcısı olan bir xalq agresiv ola bilməz. Və hesab edirəm ki, ermənilərin bizə qarşı o davamlı şəkildə apardığı o təbliğat kampaniyasına bir zərbət. Bu baxımdan da çox önəmlidir. Həm də öz gözləri ilə təbii ki, Azərbaycana gələrkən günün interneti nə qədər Azərbaycanı axtarırlar, nə qədər Bakı şəhərini axtarırlar. Axtararkən onun tarixi ilə bağlı, onun reallıqları ilə bağlı məlumatlar əldə edirlər. Əldə edərkən də istər-istəməz bu dövlətin təcavüzə məruz qaldığı faktı ilə üzə qalırlar. Görürlər ki, bu ölkədə 1 milyondan çox qaçqın var, bu ölkədə məcburi köçkünlər var. Görürlər ki, bu ölkənin ərazisinin 20% işğal altındadır. Bu faktları başqa vaxt axtarmazdılar. Bu faktları xüsusi olaraq öyrənmək istəməzdilər. Amma Bakıya gəldiklərindən, getdikləri ölkənin insan istəyir ki, bir araşdırsın, bir təhlil aparsın, bir analiz aparsın. Yəni prosesin özü buna vadar eləyir. Bu da bizim xeyrimizədir. Bu, Azərbaycan həqiqətlərinin yayılması baxımından çox deməli, mühüm hadisədir. Elman müəllim, üzləşdiyimiz informasiya müharibəsi baxımından keçirilən bu tədbirlər hesab edirəm ki, önəmlidir. Necə düşünürsünüz? Heç şübhəsiz, tamamilə haqlısınız. Yeri gəlmişkən Respublika günü ilə bağlı Azərbaycan Prezidenti Cənab İlham Əliyev Butar sarayında keçirdiyi rəsmi qəbulda da bu məsələ xüsusi diqqət cəlb etdi və söylədi ki, bəli, biz bu günləri deməli, informasiya müharibəsinin hədəfindəyik. Və bu informasiya müharibəsinin bizə qarşı həyata keçirən dünyadakı erməni lobbisidir. Və eyni zamanda onlarla müttəfiq olan içərimizdəki bəzi özünü müxalif kimi təqdim edən o radikal qruplaşmalardır. Və belə olan vəziyyətdə onların bu informasiya müharibəsinin özəlliyi odur ki, onlar insanların ilk növbədə iradəsinə təsir göstərmək istəyirlər, onların şuuruna təsir göstərmək istəyirlər. Bunun üçün də ən çox istifadə etdikləri üsul dezinformasiyadır.
Azərbaycan haqqında təhrif olmuş məlumatlar yaymaq, Azərbaycanda güya ki, axşam vaxtı küçəyə çıxmaq təhlükəlidir. Fikir verirsiniz, Azərbaycanda axşam vaxtı küçəyə çıxarkən yanınızda çoxlu pullar götürməyin. Azərbaycanda axşam vaxtı gəzərkən tək gəzməyin, yanınızda adamlar olsun, dostlarınız olsun. Fikir verirsiniz, bunlar hamısı dezinformasiyadır. Və bunu yayırlar ki, məqsəd nədir? Məqsəd odur ki, Bakıya gələn turist ya gəlməsin və ya gələrsə də axşam çölə çıxmasın, yəni Bakını görməsin və eyni zamanda onun Azərbaycan mənfi imicin formalaşırsın və sanki Azərbaycan paytaxtında xaos var, anarxiya var, sanki heç bizim polisimiz yoxdur, kriminal aləm ancaq idarə eləyir, bax belə dezinformasiya yayırlar. Məqsəd də dediyim kimi odur ki, bura bu tədbir alınmasın, o boykot olunsun, turistlər gəlməsin, azərkeşlər gəlməsin və nəticədə ümumiyyətlə heç komanda da gəlməsin və bununla da Azərbaycanın bir siyasi rüsvayçılıqla üz-üzə qaldığı dünyaya yaysınlar. Amma bütün olan arzular ürəyində qaldı. Cənab Prezident öz çıxışında bu məsələ çox geniş toxundu ki, bəli, biz bilməliyik ki, biz bəli, informasiya müharibəsinin hədəfindəyik. Amma Cənab Prezident söylər ki, hər birimiz biz möhkəmlənməyimiz üçün, bu sabitliyimiz üçün, bu təhlükəsizliyimiz üçün hərəmiz öz töhfəmizi verməliyik. Və eyni zamanda o qara gürüşçü qüvvələrin niyyəti ona görə gözündə qalır ki, bilirsiniz, bizdə sabitlik hökm sürür. Xalqımız göz bəbəyi kimi onu qoruyur. Çünki çox gözəl dərk edir ki, bu sabitliyi pozmaq istəyən nə qədər xəbis qüvvələr var, nə qədər təhlükəli qüvvələr var. Və onlar heç bir halda həzm eləyə bilmirlər ki, biz sabitik. Heç bir halda onların necə də yuxularına haram qatılır ki, niyə bu sabitliyi pozulmasın? Axı, niyə sabitliyin kökündə xalq və hakimiyyət birliyi olmalıdır? Bax, bunu həzm eləyə bilmirlər. Axı, niyə Azərbaycan xalqı öz prezidentin arxasında dayanmalıdır? Axı, niyə Azərbaycan prezidenti yalnız və yalnız öz xalqının mənafiyinə irəli gələn bir siyasət həyata keçirməlidir? Həm də müstəqil siyasət, həm də milli maraqlara söykənən siyasət. Bunun qabağını almaq lazımdır. Bunun qarşısını almaq lazımdır. Azərbaycan xaos yaratmaq lazımdır. İdarə olunan xaos yaratmaq lazımdır. Bax, həmin o erməni lobbisinin, erməni pərəst qüvvələrin, onların əlalçısı olan, içərimizdə olan müəyyən qruplaşmaların niyyəti budur. Xalqımız isə, cənab prezidentin xüsusi vurğuladı ki, müdrik xalqdır. Xalqımız çox gözəl dərk eləyir ki, onların niyyəti nədir və əks effektlə özləşirlər. Həmin o qara gürcü qüvvələr. Xalq dərk eləyəndə ki, onun əlindən o göz bəbəyi kimi qorduğu ən böyük sərvəti olan sabitliyi almaq istəyirlər, onda sanki ikinci nəfəs açılır. Sanki onu daha möhkəm, ondan sonra daha böyük monolit birlik ideyası aktuallaşır. Və hesab edirəm ki, bu yarışlardan da biz üzə açıq, necə deyərlər, şərəflə çıxdıq. Biz deməli, vəhdətdə çıxdıq, biz sabit cəmiyyət kimi çıxdıq, səfərbər olunmuş cəmiyyət kimi çıxdıq və bütün dünyaya nümayiş etdirdi ki, bəli, biz vaxtilə vətəndaş müharibəsində olmuşuq. Biz vətəndaş müharibəsindən vətəndaş həmrəyliyinə kimi böyük bir yol keçmiş millətik. Və bunu biz sübut elədik. Bu baxımdan hesab edirəm ki, 29 may Bakı şəhərində keçirilən bu idman yarışı bu tariximizin çox yadda qalan səhifələrinin biri olacaq və bütövlükdə kül halında xalqımız və dövlətimiz bu sınaqdan şərəfinə çıxdı. Təşəkkür edirik Elman müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün sizə minnətdarlığımızı bildiririk. Təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Belə əziz tamaşaçılar, Kisail İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Yeni Azərbaycan Partiyası Beynəlxalq Əlaqələr Komissiyasının katibi, Azərbaycan Respublikası Milli Məclisinin deputatı Elman Nəsirov idi. Sağ olun, gələn görüşlərə dək.